Yeri gəlmişkən, bugün helikopter qəzasında həyatını itirən İran prezidenti İbrahim Rəisi və digər yüksək vəzifəli şəxslərlə vida mərasimi keçirilir. Təbriz şəhərində vida mərasimi böyük izdihama səbəb olub. Minlərlə insan mərhum dövlət başçısı ilə vidalaşmaq üçün axın edib. Daha sonra İbrahim Rəisi və İranlı məmurların cənazələri vida üçün Qum şəhərinə aparılıb. Mərasimdən sonra həlak olanların nəşi cənazə namazı üçün Tehrana gətirilib. Mərhum prezident İbrahim Rəisinin cənazəsi paytaxtdan doğulduğu Məşhəd şəhərinə aparılacaq və mayın 23-də orada dəfn ediləcək. Xatırladaq ki, İran prezidenti İbrahim Rəisi və bir sıra rəsmi şəxslərin olduğu helikopter mayın 19-da qəzaya uğrayıb. Hadisə nəticəsində helikopterdəki bütün şəxslər həlak olublar. İranda prezident İbrahim Rəisinin vəfatı ilə əlaqədar 5 günlük milli matəm elan edilib. Türkiyə, Pakistan, Hindistan, İraq, Suriya, Tacikistan, Livan və Kubada da İranla həmrəylik əlaməti olaraq matəm elan edilib.